Müdafiə Nazirliyinin Satın Almalar və Təchizat İdarəsinin sabiq rəisi Polkovnik Məlik Məhəmməd Qurbanov hüquq mühafizə orqanları tərəfindən tutulub. O, külli miqdarda mənimsəmədə ittiham edilir. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Məlik Məhəmməd Qurbanov barəsində Cinayət Məcəlləsinin külli miqdarda mənimsəmə və vəzifə səlahiyyətləri aşma maddələri ilə cinayət işi başlanılıb. Onun yaxın saatlarda barəsində həbs qəti imkan tədbiri seçilməsi üçün məhkəmə qarşısına çıxarılması gözlənilir. Məlik Məhəmməd Qurbanov ehtiyatda olan polkovnikdir. 27-8 ay 2019-cu ildə ordu sıralarından yaşa görə ehtiyata buraxılıb. Qeyd edək ki, Məlik Məhəmməd Qurbanovun saxlanılması barədə xəbəri ilk olaraq Qafqaz Info saytı yayıb.